danışıb nə diyardan gəlirsiz? Durnalar, ay durnalar, məni edər aralıqda söz olar. Gəl barışa, yək üstün. Əzizimizdir, qardaşımızdır, indi dəfn eləyəcəyik. Haranı soruşursunuz, mən sizə belə deyim. Fuad Poladovun yaxınlığında, Rəmiş Xalqarısı onun yaxınlığında, Amalya Pənahovanın yaxınlığında yeni qəbristanlıq var, gözəl yerdir. Orada məsləhət oldu ki, orada bastıraq. Harada biz onu dəfn eləsək, mənim qızım da, bacım da arxayın olsun ki, orayla ziyarətgah olacaq. Çünki Arif sevənlərin hamısı orada olacaq.